Раз, два, три. Herkese salam, yeni bir günlük vloguma hoş gəlmisiniz. Başlıqda da gördüyünüz kimi biz tətilə yola düşürük, uşaqlar evdə qalır, xəyalla mən ikimiz gedirik. Yolumuz Birləşmiş Ərəb Əmirliyindən, yəni Abu Dabidən Pirisat qalı Maldiv yolculuğudur. Bunun haqqında geniş video çəkməyə çalışacağım, ətraflı videolar. Ona görə də hər bir detalı qaçırtmamaq üçün videoları diqqətlə izləməyinizi xahiş edirəm. Bu və bundan sonraki videoları. Uçacağımız aviakampaniya isə Rusiyanın ən bərbat aviakampaniyalarından biri. Pobedadır ki, ölçüləri heç vaxt düz gəlmir. Səyahətimiz çox uzun və keşməkeşli keçəcəyi üçün başqa əlavə bagaj almağa ehtiyac duymadıq. Sadəcə əl bagajlarımızla yetindik ki, rahat gedək, gələ bilək. Və bu əl bagajları da hər kampaniyanın özünə məxsus ölçüləri var ki, biletinizin kənarında görə bilərsiniz. Məsələn, 36, 30, 27, 40, 50, 20 bu kimi müxtəlif ölçülər ola bilir. Ona görə də əl bagajınız olanda mütləq və mütləq ehtiyatlı olun və dəqiqliklə yoxlayın ki, rahat keçə biləsiniz. Şükür ki, biz çox rahat keçdik, çünki əl bagajlarımızı artıq əvvəlcədən bütün hamısının qabaritlərini ölçmüşdük, hazırlamışdıq, ona görə də rahat keçdik. Çətinlik çəkdiyimiz nüanslardan biri isə hava şəraiti idi. Həmin vaxt Moskvada havalar çox soyuq idi. Hətta ətrafdakı insanlardan görə bilərsiniz, kurtka papaqdan istifadə edirdilər. Və getdiyimiz yer də çox isti olacağı üçün geyib-geyməyəcəyimizdə qərarsız qaldıq. Geyinsək çox yaxşı olardı, çünki həqiqətən yol boyu çox xoş idim. Amma sonra qalan tətil boyu bizə yükdən başqa bir şey olmayacaqdı deyə bir təhər yola verməyə çalışdıq. Arxada gördüyünüz kadr bəlkə də çoxlarınıza xoş olmaya bilər, amma əmin olun ki, sərnişin olaraq da mənə heç xoş deyildi. Yerinin birinin boş olmasından istifadə edərək belə yayılıb yatmağın nə dərəcədə mərfətsiz qanacaqsız, yəni qabiliyyətsiz bir şey olduğu hələ də mənə çatmır, dərk edə bilmirəm. Bu sadəcə eqoistlik və tərbiyəsizlikdən başqa bir şey deyil. Əslində, mənim yanımdakı oturacaqların da biri boş idi və yanımdakı xanım o boş qalan oturacağı ikimizin istifadəsi eləmək üçün təklif irəli sürdü ki, bütün artıq əşyalarımızı, sumkalarımızı və yaxud da nə, çünki mənim şilyapam filan var idi, onları ortaq olaraq ortadakı boş yerdə ikimiz də istifadə elədik. Kaleskalardan her yerde var, gözünü kayan. İlk təəssüratdan Abu Dabi hava limanı çox-çox təmiz, çox-çox sərin və çox-çox rahat idi. Hətta burada siqaret çəkmək üçün ayrı otaqların olması belə alışıq olmadığımız bir şey idi. Abu Dabi hava limanında pasport kontrol olaraq belə sistemlərdən özünüz keçə bilərsiniz. Əgər ilk dəfə gəlmirsinizsə, biz ilk dəfə gəldiyimiz üçün sistem bizi buraxmadı və bunun üçün bizi miqrasiyonlu tərəfə yönləndirdilər ki, ilk dəfə oradan keçməliyik. Əl izlərimizi aldılar da məni təəccübləndirən bütün əllərimizin izin aldılar. Və ondan sonra sistem sizi qəbul edir, gələn dəfə, ikinci, üçüncü dəfə gələndə avtomatik olaraq o sistemdən özünüz keçə bilirsiniz sıra gözləmədən.
20 günlük tətilə çıxmışıq. Uşaqlar mamam yanında qalıb Moskvada. Biz hal-hazırda 5 saatlik uçuşun ardından Abu Dhabi'dəyik. Birləşmiş Ərəb Əmirliklərində 8 saat resatkalı uçuşumuz var. Onu gözləyirik ki, axşam saat 12-də buradan Maldivə gedəcəyik. Maldivdə bir həftə qalandan sonra təzədən bura Abu Dhabiyə gələcəyik. Bir həftə də burada qalacaq. Burada bir həftə qalandan sonra İstanbula gedəcəyik. Bir həftə də orada qalacaq. Maraqlı, fərqli yerlər gəzmək çox maraqlıdır. Yəni, yeni-yeni insanlar görəndə, yeni-yeni millət, yeni-yeni toplum görəndə aralarının nə qədər fərq olduğunu anlayırsan. Yəni, müqayisə eləyə bilirsən. Rusla, Azərbaycan arasında qalmırsan, başqa millətlər də görürsən, onların da toplumuna şahid olursan, milli dəyərlərinə filan. Hələ ki, gülər üzlüdürlər, mehribandılar, kömək eləməyə çalışırlar. Hələ bir problemimiz, bir qırğınlığımız olmayıb, yaxşıdır hər şey. Çöldə 40 dərəcə isti var, həm də əlimizdəki vişlərlə çıxıb o istidə gəzmək istəmirik. Hal-hazırda Bakıdan gələn reisin önündə oturmuşam, çamadanlar gəlir, böyük götürürlər. Neyse, uşaq çıxdı üstünə, niyəsə diyandı. İsti də gəzmək istəmirik, çünki bir həftə sonra onsuz da gələcəyik, onda rahat-rahat çıxıb gəzmək fikrimiz var. Baxın, Dubai'da hamı hər şeyini qoyur. Hər şeyini qoyur gedir, telefonunu zadın qoyur gedir. Heç kim, heç kim, heç nəyin uğramır. Baxın, sən dedin, heç bəli. Kameranı söndürəndə dildir ötürsən, yandıranda dinmirsən. Hamı bizim reis. Bu deyəsən şeydir, bu lit deyil ya bu. Bunlar deyəsən düşənlərdir. Düz 11 saatin sonunda bayaq 8 idim, yorğunluğuma verin. 11 saatdan sonra Maldiv somaletinə minməyə gedirik. Hazırsan Maldivə. Yarım Maldivə. Qabağda səni görəcəm. Mənə görə? Sağ ol. Bunu nə edirsən, mənə görə edirsən. 10 qoyma onu. 10 qoyuşma. Yoxsa nə işin var da Maldivə? Yəni işin. Əgər yolunuz Birləşmiş Ərəb Əmirliyində istər Dubai, istər Abu Dhabi, hər hansı bir hava limanından keçəcəksə və yaxud da peristatikalı uçuşunuz varsa, kurtka papaq götürməyi mütləq məsləhət görürəm. Çünki isti ölkə olduğu üçün kondisionerlərə o qədər xod verirlər ki, hətta əynimdəki o qalın geyimə rəğmən çox-çox üşümüşdüm. Sümüklərimə kimi üşümüşdüm. Arada bir çölə çıxırdıq ki, hava vursun, isti hava vursun ki, bəlkə biraz isinim. Amma həqiqətən kondisionerlərdən çox güclü istifadə edirlər. Çölda 40 dərəcə isti var. Mən bunun jaketinin zınısını da üşüyürəm. O qədər kondisionerə qoyulurlar ki. Siz bu qapıdan düşünürsünüz. Bura, bura. Tak, Geç, geç, samolyot qutarmıram. Yastığım var, adyalım var, maaşlıqım var.
qeyd edim ki, Maldivə heç bir tur və yaxud da agentliklə getmirik. Özümüz biletləri almışıq, özümüz otelləri tutmuşuq. Abu Dhabi'da Maliyyə isə 4 saat, 4 saat yarım mı, haradasa 4 saat 35 dəqiqəlik bir yoldur ki, ən birinci istəyim təyyarənin rahatlığını gördünüz, çox geniş, çox böyük, bir neçə salonu olan, hətta çox gözəl servisi var idi, gözəl yeməklər. Onlara rəğmən ən birinci istəyim yatmaq idi, çünki artıq bir sutka idi ki, yatmırdıq, çox yorğun uyduq. Bunlar hamısı bizim üçün təcrübədir, ilk dəfədir, uşaqları da gətirməməyimizin səbəbi məhz bunlar idi ki, uzaq getdiyimiz yeri ilk dəfə təcrübə edək və müsbət mənfi tərəflərini toparlayaq, gələn dəfə bu səhvləri etməmək şərti ilə rahatlıq olsun, yəni bir iz açmış kimi olaq. Deyə. Hələ ki, birinci səhvimiz budur ki, ölkələr arasında, yəni presatkamızın sahada çox uzun oldu və bu bizi çox yordu ki, artıq yenə dediyim kimi 24 saat idi ki, yatmırdıq. Səhər saat 5 radələrdir ki, biz artıq Maldivdəyik, artıq o Maldiv qoxusu, Maldiv küləyi üzümüzə vurur, onu hiss eləyirik. İlk dəfədən təəssüratım hava limanının çox kiçikdir. Yəni, gördüyüm, gəldiyim hava limanlardan istər Moskva, istər Azərbaycan, istər Abu Dhabi-dən sonra bu hava limanı bizə çox kiçik və yığcam gəldi. Əslində qalsa, hava limanında adamlar, yəni turistləri heç incitmirlər. Sadəcə olaraq, Maldivə gələndə 24 saat ərzində bu anket var ki, sağlamlıq haqqında anket, bunu doldurmaq lazımdır. Bütün ətraflı bu videoda göstərirəm, hansı saytda girmək, şəkil yerləşdirmək, öz şəklivi yerləşdirmək, bütün bilgilərivi, ad, soyad, doğum tarixi, haralısan, hardan hara uçursan, nə isin uçursan deyə belə anket var ki, onu doldurursan. Əslində qalsa bunu neçə sahədə elədi, həm xəyal, həm mən ikimiz də ayrı-ayrı. Vaxt aparan bir şeydir biraz, ilk dəfə olduğu üçün, amma deyim ki, bizdən həqiqətən soruşmadılar. Bilmirəm, sistemdə artıq pasportumuzu yoxlayanda o artıq orada görsənirdi deyəmi yoxlamadılar. Amma yoxlaya da bilərlər, əgər gedəcəksinizsə bu anketləri 24 saatdan gec olmamaq şərti ilə doldurmalısınız, mütləq yadınızda olsun. Məndən isə bugünlük bu qədər ətraflı, maraqlı, bilgiləndirici, qabaqda çox-çox videolar olacaq. Ona görə də bütün videolarımı davamlı olaraq diqqətlə izləyin. Bu da diyorsun başlıyor.